Quba rayon polis şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində Bakının Yasamal rayonu ərazisində maşın oğurlamaqda şübhəli bilinən şəxslər saxlanılıb. Bunlar əvvəllər 3 dəfə məhkum olunmuş Ağsu sakini 27 yaşlı Sərxan Hüseynov və Bakı sakini 21 yaşlı Anar Musayevdir. Hər iki şəxs əvvəlcədən əlbir olaraq Yasamal rayon ərazisində VAZ-2107 markalı 10ND770 dövlət nömrə nişanlı nəqliyyat vasitəsini qaçıraraq Xaçmaz rayonuna gəliblər. Lakin tutulacaqlarından ehtiyat edərək avtomobili Xaçmazda qoyaraq Bakıya qayıdıblar. Bir neçə gündən sonra isə yenidən Xaçmaza qayıdaraq maşını götürərək Qubaya yollanıblar. Qubaq Nağı yolunda meşəli ərazidə maşın ataraq geri qayıtmaq istəyən cütlüyü polis əməkdaşları saxlayaraq şöbəyə gətirib. Gəlmişdim, maşın sürmək istəyirdim. Getdim maşın Yasamaldan, ərazini belə tanımıram. Xoddadım, qaçıdım. Sonra gəldim Xaçmaza, maşın attım Xaçmazda, qaldı Xaçmazda. Sonra qayıtdım, gəldim gəzmək istəyirdim ama maşından, sürmək istəyirdim. Sonra hara getdiniz? Sonra getdim, Kəsrişdə tutuldum. Mən bu insanı 8 ildir, 10 ildir görmürdüm. Gəldi, dedi, səni görmək istəyirəm. Mən də gətirdim, evimə salmadım. Zadə evimin qapısının ağzında bir tikə çörək verdim, qarnı tox olsun, çıxıb getsin. Mənə bir dənə belə bir təklif etdi ki, mən buradan maşın götürə bilərəm. Dedim, bura mənim məhəlləmdir, buradan heç vaxt ola bilməz. Belə də şəhər doldu maşında. Ürəyin nə istəyir, get götür elə. Bir çıxdı, bizim məhəllədən çıxdı, bir maşına girdi, çıxdı, ikinci maşına girdi, alınmadı, üçüncü maşına girdi, oturdu, xodda da çıxdı. Onların ilkin ifadələri alındıqdan sonra Yasamal Polis İdarəsinin 29-cu polis bölməsinə təhvil veriliblər. Fakta görə Yasamal Polis İdarəsinin istintak bölməsində cinayət açılıb. Elnur Abdurrahmanlı, Quba.